Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal günlük xəbərlərimizi görüşlərinin qarşı alımız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənəmsiz diqqətlər ekranımız olsun. Şanghay Həmkarlıq Təşkilatı Şərq Türkistanda birləşmə manevri ötküzdü. Şanghay Həmkarlıq Təşkilatı'a əza dövlətlərinin məsul orqanları yıqında Şərq Türkistanda atılmış terrorluğa qarşı həmkarlıq 2024 namlıq birləşmə manevri ötküzgən. Xitay təşviqat orqanı Xinhua agentliqinin 23 iyul xəbər qilishçe, bu qetimki manevrini Şanghay Həmkarlıq Təşkilatının qanun icra qilish və bexatirlik həmkarlığı sahəsində tunji qetim barlıq əza dövlətlərinin məsul orqanları birlikdə təşkilləngan bolub, atılmış terrorluğa qarşı əskər və saxçı qismləri qatnaşqan birləşmə manevri ekan. Xəbərdə bu qədimki manevrinin Xitay tərəfinin təşəbbüsü bilən ötküzülgənliki, manevrdə atılmış terrorluq qoruhlarını tazılaş terrorluqa qarşı alahidə hərəkəti qatarlıq türlər bekitilgənliki, maslaşış və həmkarlıq küçəydilib, real cəng təcrübələri almaşdırılğanlıqı, şunaqla Şanghay Həmkarlıq Təşkilatıqa əza dövlətlər, Şanghay Həmkarlıq Təşkilatı katibatlıqı, Şanghay Həmkarlıq Təşkilatı rayonluq terrorluqa qarışdırış orqini icraiya komiteti qatarlıq vəkillər ömekinin manevrini küzətkənlik etilgə elinğan. Xəbərdə görüstülüşçə, bu qədimki manevr Şanghay Həmkarlıq Təşkilatı'a əza dövlətlərinin terrorluğa qarşı birləşmə manevr təşkilləş tərtib kilişimi və Şanghay Həmkarlıq Təşkilatı'a əza dövlətlərinin ziminədə terrorluğa qarşı birləşmə hərəkət təşkilləş tərtib kilişimi qatarlıq qanuni hüccətlərinin əməli qollanılışı bolub, hər qaysı dövlətlərinin məsul orqanlarının əməli əskər saxçılarını əvətib, birləşmə manevr ötküzüşdək yeni usulunu barlıqı kəltürgəlliki, bu Şanghay Həmkarlıq Təşkilatı'a əza dövlətlərinin birləşmə hərəkət qabiliyyətini östürüşdə mühim əhmiyyətki iki işgəlliki dəva qılınğan. Şanghay Həmkarlıq Təşkilatı 2001 yılı 15 iyun Şanghayda qurulğan bolub, növətdə Belarusiyanı öz içiga alğan 10 rəsmi əza dövləti, 2 küzətki dövlət və 14 söhbətləşiş həmrahi bar. Şanghay Həmkarlıq Təşkilatı Xitay, Rusiya və Orta Asiyadakı sabiq Sovet İttifaqı cümhuriyyətləri tərəfindən qurulğan bolub, atılmış terrorluğa qarışdırış bu təşkilatın mühim nişanı deyə qarşılanğan. Bu təşkilat keyinci Hindistan və Pakistanı qoşub alğan. İran bu təşkilatın toluq əzası buluş üçün 2022 yılı münasibətlik hüccətki imza qoyğan. Növətdə Şanghay Həmkarlıq Təşkilatı tədrici halda siyasi və xəvfsizlik təşkilatı bulub kengəyməkdə. Bu təşkilatın məqsidi əza dövlətlər cəyləşqan rayonlarda Ğərbnin təsirgi qarışdırış işgərliki ilgiri sürülgən bolsumu, əməliyyətdə başdan axır Xitayının rayondaki təsir gücünü zoraytış, Şərq Türkistan xalqını bastırış üçün xizmət qılıb gəlməkdə. Bu yıl Şərq Türkistanğa 100 minğa yığın Xitay aqqulları köçürülgən. Xitay işğaliyyətdəki Şərq Türkistanı bütünləy Xitaylaşdırış üçün atılmış Ğərbi rayon planı ixtisaslıqlarını yötkəş namədə Xitay ölkələrdən zor miqdarda Xitay aqqullarını davamlıq köçürməkdə. Xinhua agentliqi torunun 23 iyuldaki xəbərdə bildirilişçə, 7 ayının otturlardan başlap Xitayının hər qaysı cəylərdən yeniden qəbul qılınğan 43 mindən artıq atılmış Ğərbi rayon pidailəri arqa-arqadan Şərq Türkistan və Tibetki qarab yolğa çıqqan. Xəbərdə onların yezikənət maaribi, yezikənət quruluşuğa mülazimət qilish, atılmış sağlam yezikənət bərpa qilish qatarlıqlarını çörüdəb, pidailər mülazimətini qanat yaydırdıqanlıqı dəva qılınğan. Məlum buluşca, Xitayının atılmış 2024 yıllıq Ğərbi rayon planı boyunca iş ornidiki aqqullar 83 minga yetgan bolub, 90%-dən artıq mülazimət iş orni yezi bazar və onundun tövən orullarını qaplıqan. Xitayının atılmış Ğərbi rayon planı 2003 yılı yolu qoyulğandan buyan, cəmi 540 mingdən artıq Xitay oquqıcı qobul qılınıb, 2 mingdən artıq nahiyə şəhər rayonga təxsim qılınğan. Xitay Şərq Türkistanı bütünləy Xitaylaşdırışdan ibarət rəzil məqsədə türlük təşviqat vasitələri arqalıq hər xil namlarda Xitay ölkələrindən aqqullarını təklif qılıb, Şərq Türkistanğa yerləşdiriş hərəkətini alahidə təşviq qılıb gəlməkdə. Bundan ilgiri tarqalğan sırlardımı Xitaylar Şərq Türkistanğa yerləşişki çağırılıb, aqqullarğa haqsız yer, haqsız öy, özümsiz qarız zor miqdarda yardım pulu təmirləndiğanlıqı təşviq qılınğan. Amma Şərq Türkistanın haqiqi iyiləri bolğan Uyğurlar yer zemin xizmət
Hünerlerden ayrıvetilip, Xitay ülkelerine sürgün kılınıp, mecburi emgeke selinmaqta. Küzetkiler Xitay'nın Şarkı Türkistan'da irqi qırğıncılık yürgüzüş bilen birge, alahide yukarı teminatlar, türlük namlar bilen zor miktardaki Xitay akullarını köçürüp geliş hareketini izgil ciddi devamlaştırıvatkallıqını Xitay'nın teşviqat adetigi qarğanda haqiqi sanının Xitay resmi elan kılgan sandın netçehesi köp ikerlikini bildirişmekte. Amerika Şimali Koreyanı kollagan Xitay şirketleri ve şahslarga ceza yürgüzdi. Amerika Şimali Koreyanın başkurulduğun bomba planını kollagan Xitay şirketleri ve şahslarga ceza yürgüzgenlikini ilan kıldı. Fransiya Xalqara Radyosu'nun 24 iyul haber kılışça Amerika 6 şahıs ve 5 Xitay şirketini ceza tizimindeki kürgüzgenlikini cekarlıgan. Amerika hükümeti bu şirketlerini Şimali Koreyanın başkurulduğun bomba planını kollagan deb ayıplagan. Amerika Maliye Ministerliği çarşamba günü ilan kılgan bayanatıda bu Xitay şirketleri ve şahıslarının Şimali Koreyanın başkurulduğun bomba planı üçün zürür bolgan zapcaslarga erişişige yardım kılganlıqı ayıplengen bolup, bu hareketinin BDT Xavupsizlik Kengişinin köpligen kararlarını uçuk aşkarı depsendi kılganlıqı takitlengen. Amerika Maliye Ministerliği'nin terörlük ve maliye istihbarat işlerine mesul muavin ministeri Brian Nelson bu haqta Şimali Koreya BDT'nin ceza kararlarını bozup, devamlık başkurulduğun bomba yasap çıkardı. Pyongyang'ın bu kılmışı mesuliyetsizlik bulupluk kalmay, yana rayon ve halkara cemiyetinin mukumluğunu bozudu, degen. O yana Amerika mevcut tedbirlerini şildip, bu halkaralık cezanı yürgüzüşüne devamlaştırdı. Bulup mu bomba yasaştı kullandığın muhim zapcaslarını kanunsuz temilleş doğrunu bozuş arkalık, halkaralık ceza yürgüzüdü, deb tekitlegen. Amerika Maliye Ministerliği'nin bildirişçe Şimali Koreya kang ölemlik çetellik vasitçiler doğru kurup, taşkı işler, Suudi vekiller ömeki ve başka devletlerinin puhraları arkalık başka devletlerde işlep çıkarılgan, başkurulduğun bomba planı üçün zürür bulgan zapcaslarını kolgu keldirgen. Amerika'nın cezasıga uçurgan Xitaylar Şimali Koreya'ya bomba yasaşkı kereklik metal tahtaylarını temellişige yardım kılgan deb ayıplengen. Olar Amerika'daki bivasite yaki vasitelik barlık mal mülüklerinin müsadere kılındığallıqı haqqıda agahlandırılgan. Amerika'daki herkandaq şahıs yaki şirketinin ceza yürgüzülgen mezkur şirket yaki şahıslar bilen hemkarlışı çeklengen. Amerika, Xitay bilen Rusya'nın hemkarlıqı haqqıda agahlandırdı. Amerika hükümeti Xitay bilen Rusya'nın Şimali Kutup rayonundaki hemkarlığı meselesi de agahlandırış verdi. Amerika vazının haber kılışça Amerika Devlet Müdafiye Ministerliği 22 iyul agahlandırıp, kilimat özgürlüğüne ergişip Şimali Kutup rayonu deniz katnaş liniyeleri ve baylıqlar cihetin tihamu keskin rekabetki düşkülüvatkan ahvalda Rusya bilen Xitay'nın Şimali Kutup rayonundaki hemkarlığının barğansırı küçüydüğallıqını tekitlegen. Amerika Devlet Müdafiye Ministerliği 22 iyul 2024 yıllık Şimali Kutup stratejisini ilan kılgan bolup, Amerika'nın muavin müdafiye ministeri Kaslin Hekes ahbarat yığınında Xitay bilen Rusya otursada harbi hemkarlık mı kün sayın küçeymekte. Rusya bilen Xitay Alyaska kırgıqıda birleşme harbi manevr ötküzdi degen. Kaslin Hekes muhbirga biz Xitay bilen Rusya'nın Şimali Kutup rayonundaki Suudi hemkarlığının barğansırı köpeyvatkallıqını körmektimiz. Xitay Rusya'nın Şimali Kutup rayonundaki energiya qızış işlerinin asaslıq mablağ salğıçısı degen. O bayanatı diyene bu xatarlarının tihamı küçeygenlikini, çünkü kilimat özgürüşünün təsiri temperaturunun tiz örlüşü ve muz qabıtının yuqılışıgı sebep olgalıqını, bunun bütün faaliyetlerge imkaniyet yaratqallıqını bildirgen. Malum buluşça Amerika'nın mezkur stratejisi de Şimali Kutup Amerika üçün muhim stratejilik ehemiyetki ege rayon deb süpetlengen bolup, bunun içinde devlet tevalikigi tutuşudugan Şimali liniye ve muhim bolgan devlet müdafiye ul eslahaları qatarlıqlar bar ekken. Kamala Harris, Cumhuriyetçilerinin namzatı Trump'ni yeniduganlıqını bildirdi. Amerika Prezidenti Joe Biden saylamdan çekingenden keyin demokratçılarının namzatıga aylangan muavin prezident Kamala Harris birinci qatımlıq saylam seferberlik yığılışıda 5 noyabr ötküzüldüğün saylamda qalbi qıldığanlıqı haqqıda vədi berdi.
O özüge işinip prezidentlikka namzat körsetkenliki üçün Baydenga rahmet eytidiganlygyny Demokratlar Partiýasynyň prezident namzaty bolýş üçin yeterlik wekil sanyga erişkenligini bildirdi. Amerika prezidenti Joe Biden 21 iýul saýlamdan çekingenligini we muavin prezident Kamala Harrisni özüniň ornyna teklip kıldyganlygyny eýlan kılgan edi. Ma'lum bo'lishicha, Demokratlar partiyasining prezident nomzodi bir oydan keyin Chicago'da o'tkazilgan partiya qurultoyida rasmiy bekitildi ekan. Hurmatli ko'rmadirmiz, shuna qilib bugungi xabarlarimiz bu yerda oxirlashdi. Ayrik programimizni ko'rishguncha omon bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.